Yeni təqdim edilən beyin əlaqələrinin xəritəsi insan şüuruna dair fikirlər təklif edir. Massachusetts General Hospitalında bir qrup tədqiqatçı Science Translational Medicine jurnalında multimodal MRT insan şüurunda oyanıqlığı təmin edən beyin əlaqələrini aşkarlayır adlı məqalədə beyin şəbəkəsinin əlaqə xəritəsi dərc edilib. Tədqiqat submillimetrli neuroanatomik əlaqələri vizuallaşdırmağa imkan verən yüksək ayırdetməli skanların görüntülərini əldə edib. Bu elmi yeniliyi alimlərə beyin sapı, talamus, hipotalamus, bazal ön beyin və beyin qabığını birləşdirən əvvəllər görünməmiş bir çox yolları müəyyən etməyə imkan verib. Bu şəbəkə sayəsində insan oyanıq vaxt istirahət edən zaman və əksinə məqsədyönlü tapşırıqlar yerinə yetirərkən hansı beyin hissələrinin aktiv olduğu açıq-aşkar görünür. Tədqiqatçılar insan şüurunun xəritəsindən ibarət Harvard Atlası dərc edib. Nəşrdə MRT görüntüləri, skanlar da daxil olmaqla bir çox məlumatlar yayımlanıb. Məqsədimiz şüur üçün kritik olan insan beyni şəbəkəsinin xəritəsini çəkmək və həkimlərə ağır beyin xəsarətləri olan xəstələrdə mümkün problemləri daha tez aşkar etmək, proqnozlaşdırmaq və müalicə etmək üçün böyük müasir vasitələrlə təmin etmək idi, deyə tədqiqatın aparıcı müəllifi, tibb elmləri doktoru Brian Edlow bildirib.